Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Mən Nərgiz Məmmədova. Bugün sizinlə fizika test toplusundan çevrə üzrə bərabər sürətlə hərəkətdə xətti sürət testlərinə baxırıq. Biz 1-dən 24-ə qədər testlərimizi bundan öncəki video dərsimizdə paylaşmışdıq. Əgər hər hansı bir sualınız varsa, o videoya baxa bilərsiniz. Burada isə 24-dən 48-ə bütün xətti sürət mövzusunu bitirəcəyik. Yəni testləri bu dəfə bitiririk. İndi isə gəlin başlayaq. 25. Yük avtomobilinin 40 cm diametrli təkəri 1 dəqiqədə 250 dövr etmişdir. Onun sürətini hesablayın. Sürətin düsturu bilirik ki, V bərabərdir 2πr(n) bölünsün T. Baxırıq. Bizə deyir diametri 40 cm-dir. Əgər diametri deyirsə, biz həmişə radiusdan istifadə edirik deyə radiusunu tapmalıyıq. Radiusu diametrin yarısıdır. Ona görə də olacaq 20 cm. Amma biz cavablarımızı metr istifadə etdiyimizə görə mütləq santimetri metrə çevirməliyik. Gəlin çevirək. Əgər 1 santimetrimiz 1/100 metrdirsə, 20 santimetrimiz 0,2 metr olacaq. Yəni 20-ni böləcəyik 100-ə. O da eləyir 0,2. Gətirib yerinə yazırıq. 2 vurulsun. P-nin qiyməti 3, R-in qiyməti 10-da 2 vurulsun. N dövrlərin sayı 250 vurulsun. T-miz 1 dəqiqədir. 1 dəqiqəmiz də 60 saniyədir. 60 gedir 6 ilə. Buradan bir dənə də 0 getdi. Deməli, yuxarıda olur 50 bölünsün 10, o da eləyir 5 metr böl saniyə. Amma biz cavablarımıza baxırıq ki, bizə kilometr bölünsün saatla verilib. Əgər 5 metr böl saniyə tapmışıq və bizdən kilometr bölünsün saata çevrilməyi soruşursa, 1 kilometrimiz 1000 metrdir. Deməli, 1000-ə böləcəyik 5-i. 1 saatımız 3600 saniyədir. Ona görə də 3600-ə böləcəyik. O da bu şəkildə olacaq. 5 vurulsun. Yerləri dəyişir. Məsəl üçün 1 kilometr. Əgər olsaydı 5 kilometr böl saat neçə metr böl saniyədir? Onda biz yazacaqdıq 5 vurulsun. Kilometrin yerinə 1000 yazacaqdıq. Saatın yerinə də 3600 yazacaqdıq. Amma bizdən tərsinə metr böl saniyəni kilometr böl saata çevirməyi soruşsa, onların yerini dəyişirik. Məsələn, 3600-ü qaldıracağıq yuxarı. Yəni, çünki bölmədir. Burada yazacağıq 1000. Aydın oldu. Gəlin indi yazaq. Deməli, 1000-lər 3600-dəki ilə 1000-dəki 2 0 getdi. Qaldı burada 10-dan da 5, 2 qaldı 18 kilometr böl saat. Cavabımıza baxırıq. D variantı. 26. Çevrə üzrə bərabər sürətlə hərəkətdə sürəti 12 metr böl saniyə olan maddi nöqtə 4 dəqiqəyə 480 dövr edir. Çevrənin radiusunu hesablayın. Eyni düstur 2πr(n) bölünsün T. Gətirib yerinə yazırıq. Bizdən R-i soruşur. R nəyə bərabərdir? V vurulsun. T bölünsün 2πn. Aha, burada yer var. Gəlin yazaq. Bərabərdir. Bu xəttimiz olsun elə. V-miz neçədir? 12 vurulsun. T-miz neçədir? 4 dəqiqə. Burada yazırıq 4 dəqiqə bərabərdir. 4 vur 60 saniyə. Yəni 240 saniyə. Aha. Yazıram 240. Sonra 2 vurulsun, 3 vurulsun. Dövrlərin sayı da 480. Bunlar ixtisara getdi elə 2 elədi. 12-ni də 12-yə böləndə eləyir 12 bölü 12 bərabərdir 1 metr böl saniyə. Deməli, metr bölü saniyə yox, 1 metr. Deməli, biz 1 metri tapdıq. Bu testə görə cavabımız olur 1 metr. Amma kitablarda siz baxsanız 26-cı testdəki səhvlik var. Onlaynda burada 480 yazılıb, amma kitablarda 4800 dövr yazılıb.
Yəni mən sizə deyirəm bunu 2023-ün test toplusundan. 2023-ün test toplusunda bu səhv düzəldilib, yazılıb 4800-dür. O hal olsa təzədən 1-0 artır deyə cavab olur A variantı. Amma bizim bu testimizə görə cavab olur 1 metr. Yəni siz indi baxarsınız, sizdə hansı topludursa ona uyğun cavabı götürə biləcəksiniz. Əsas odur, düsturu biləsiniz və yerinə qoya biləsiniz. Növbəti 27. Çevrə üzrə 3 metr böl saniyə sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə tezliyi 2 saniyə üstü mənfi 1-dir. Çevrənin radiusunu tapın. Düsturumuz necədir? V bərabərdir 2pi r n. Bizdən nəyi soruşur? Radiusu soruşur. V bölünsün 2pi n. Gətirib yerinə yazırıq. V 3, 2 vurulsun 3, vurulsun 2. 3-lər ixtisara getdi. 4-də 1 metr. Bu dəfə isə biz cavabı metrlə tapmışıq. Amma cavabı santimetrlə verilib. 1 metrimiz 100 santimetrdir. Ona görə də 4-də 1-i vururuq 100-ə, eləyir 25 santimetr. Cavab olur A variantı. 28. Çevrə üzrə 8 metr böl saniyə sürətlə hərəkət edən maddi nöqtənin dövrətmə periodu verilib. Çevrənin radiusunu tapın. Düsturumuz necədir? 2, burada yazanda görsənmir. Bura yazaq. V bərabərdir 2 pi r bölünsün t. Gətirib indi yerinə yazacaq. Daha doğrusu r-i tapıb sonra yerinə yazacaq. R bərabərdir v vur t böl 2 pi. R nəyə bərabərdir? R bərabərdir v-imiz 8, t-imiz 6, 2 vurulsun 3. Pi-imiz həmişə standart olaraq 3-dür. 6 ilə 6 getdi, qaldı 8 metr. Cavab olur A variantı. 29. Buranı təmizləyək. Çevrə üzrə bərabər sürətlə hərəkətdə çevrənin radiusu hansı ifadə ilə təyin olunur? Baxırıq ki, buradan bir xət aşağı çəksək, bura V-dir, bura omeqadır. Bizdən də radiusu soruşur. V-nin düsturunu bilirik ki, V bərabərdir omega R. Bizə radiusu deyirsə, R-i tapsaq, V bölünsün omeqadır. Baxırıq, V-nin omegaya nisbəti nəyə bərabərdir? Bu bucağın, alfa bucağının qarşısındakı katetin ona bitişik kateta olan nisbətinə bərabər olan kəmiyyət tangensdir. Yəni, bucaq mütləq tangensdir. Ona görə də yazacağıq tangens alfa. Cavab olur B variantı. Eyni şəkildə 30-da da bizə qrafik verilib. Buradan aşağı eləsək, bura V idi, bura R-dir. Bizdən nəyə soruşur? Omeqanı soruşur. V bərabərdir omega R. R də bərabərdir V böl omega. V bölünsün V. Biz R-i axtarmırıq. Biz omeqanı axtarırıq. V böl R. Biz V-nin R-ə nisbəti deyirsə, yenə eyni şəkildə bura olacaq tangens alfa. Cavab olur B variantı. 31. Fırlanan təkərin kənar nöqtəsinin xətti sürətinin dövrətmə tezliyindən asılıq qrafikinə görə təkərin radiusunu hesablayın. Gəlin verilənlər yazaq. B-imiz var, N var, P var. Bizdən nəyi soruşur? Tezliyindən asılıq radiusunu tapın deyir. V-nin düsturunu yazırıq yenə. V bərabərdir 2pi r n. R-i yazırıq. R bərabərdir V bölünsün 2pi n. O da bərabərdir V. Neçədir? 2/4'ü götürürəm mən. Belə yazacağım. 10/24 vurulsun. Aşağıdan yazım ki, görsənsin. Bərabərdir. 10/24 2 vurulsun 3. Hətta belə yazacağım, qarışdırmasınlar deyə. 2/4 2 vurulsun 3 vurulsun. Enimiz neçədir? 1. 6 ilə getsə 2/4'ü 6-ya böləndə neçə eləyir? 2/4'ü 6-ya böləndə eləyir 0,4 metr. Cavab olur C variantı.
32. Maddi nöqtənin çevrə üzrə bərabər sürətli hərəkəti üçün hansı münasibət doğrudur? Biz bilirik ki, bərabər sürətli söhbəti gedirsə, mütləq şəkildə düz xəttli bərabər sürətlidən də aydın olduğu kimi modulumuz sabitdir. Cavab olur A variantı. 33. Açar sözlərdən istifadə edərək cümlələri tamamlayın. Çevrə üzrə bərabər sürətli hərəkətdə necə hərəkətdir? Bilirik ki, təcilli hərəkətdir. Yazıram 1. Bu təcil normal və yaxud mərkəzə qaçma təcilidir. Bəli. 4. Təcilin modulu sabit qalır, istiqaməti isə verilmiş nöqtədə bir dəqiqə bunu yazaq. Təcilin modulu sabit qalır. Verilmiş nöqtədə sürət vektoruna perpendikulyardır. Çünki necə demişdik, bu hərəkət zamanı bu V-dir, bu A-dır. Bir-birinə perpendikulyardır və çevrənin mərkəzinə doğru yönəlir. Baxırıq 1, 4, 1, 4, ya budur, 2, 5, 3. 2, 5, 3 B variantı. Növbəti 34. Saniyə əqrəbi dəqiqə əqrəbindən 1,5 dəfə uzundur. Əqrəblərin uc nöqtələrinin V saniyə böl V dəqiqə xətti sürətlərinin nisbətini tapın. Bunun üçün bizə boş yer lazımdır. Yuxarıdan yazacağım elə. Deməli, bizə nə deyir? V saniyə bölünsün V dəqiqə. Gəlin bunların öz düsturlarını yazaq. V saniyə nəyə bərabərdir? 2 pi R saniyə böl T saniyə. 2 pi R dəqiqə böl T dəqiqə. Doğrudur? Bərabərdir. 2 pi'lər eyni olduğuna görə ixtisara gedəcəklər. Açsaq R saniyə ilə T dəqiqəni necə olacaq? R saniyə vurulsun T dəqiqə. T saniyə vurulsun R dəqiqə. Bu 2 pi'lər gedəcək, fırlanacaq. R düşəcək T ilə, ən yuxarıdakı ilə ən aşağıdakı bir-birinə hasil olacaq. Yuxarıdakılar da tərsinə. Bərabərdir. Deməli, biz burada bunu yazdıq, bunun açılışını yazdıq. İndi gəlin baxaq. Saniyə əqrəbi dəqiqə əqrəbindən 1,5 dəfə uzundur. Bu nə deməkdir? Bu o deməkdir ki, T uzunluğu R saniyə 1,5 R dəqiqəyə bərabərdir. Yəni, dəqiqə əqrəbindən. Dəqiqə əqrəbini 1,5'ə vuranda R saniyə alınır. Aha, indi gətirib yerinə yazırıq. R saniyəni yerinə yazacağım. R saniyə 1,5 R dəqiqə. R dəqiqə özü yerində qalacaq. İndi gəldik T'lərə. T dəqiqə və T saniyə. Biz bundan öncəki period dərsində, dövrətmə periodu dərsində dəqiqənin və saniyənin, saatın bir neçə periodlar haqqında bu sahədə danışdıq. Deməli, indi isə bizə dəqiqənin periodunu soruşur. Bir dəqiqə tam period etmək üçün, baxın, 12'də başlayır. Bu fırlanıb yenidən tam bir dövr üçün başa gələndə, eyni nöqtəyə gələndə nə olur? Baxın, bu dəqiqədən söhbət gedir. 1 dəqiqə olur, 5 dəqiqə, 15, 20, 30, 40, 50. Burada 60 dəqiqə olur və 1 saatı tamamlanır. Doğrudur. Biz isə hal-hazırda dəqiqədən danışırıq deyə heç saat yazmağa ehtiyacımız yoxdur. Elə yazacağıq, 60 dəqiqə olur dövrü. İndi saniyə. Bu saniyə buradan başlayanda 1 saniyə, 5 saniyə, 10 saniyə eyni formada gəlir və 60 saniyə olur. Və 60 saniyədə də nə olur? 1 dəqiqə olur. 1 dəqiqə. Biz eyni olsun deyə ikisini də dəqiqədə saxlayacaq. Gətirib yazırıq. T dəqiqədir. T dəqiqə neçədir? 60 dəqiqə. T saatdir, saniyədir. Ona da yazırıq 1 dəqiqə. Dəqiqələr getdi. R-di getdi. Nə qaldı? 1,5 vurulsun 60. O da bərabərdir 90. Cavab olur A variantı.
35. Buraları təmizləyək. Deməli, 35-ə baxırıq. Təyyarənin hava vinti 0,1 saniyə ərzində 1 tam dövr edir. Təyyarə 360 km/saat sürətlə 800 km məsafəyə hərəkət edən zaman onun vinti neçə dövr eləyir? Bizdən eni soruşur. Birinci gəlin buradan biz t-ni tapaq. Yəni L verib bizə, düzdür, V verib bizə. Deməli, L də tapıram. T bərabərdir L böl V. Gəlin buradan yazaq. T nəyə bərabərdir? L'imiz 800 yox. Biraz boş yerimiz olsa rahat yazardıq. Yoxdur, elə buradan yazıram. T bərabərdir. L'imiz neçədir? 800 vurulsun. Kilometr. 1 kilometr neçə metrdir? 10 üstü 3 metrdir. Bölünsün 360 kilometr bölünsün saat. Gəlin biz bu tərəfdə də kilometr böl saatı çevirək. 360 kilometri metrə çevirmək üçün vururuq 1000-ə. Saatı saniyəyə çevirmək üçün vururuq 3600-ə. Sıfırlar getdi. 36-ya getdi burada. 10 qaldı. 100 metr böl saniyə. Deməli, 360 km böl saatımızda 100 metr böl saniyədir. Onu da buradan elə belə yazacağım. 100. Aha. İndi yazırıq. Sıfırlar getdi, qaldı. 8 vurulsun 10 üstü 3. Biz t-ni tapdıq. T-miz nəyə bərabərdir? 8 vurulsun 10 üstü 3. Zamanı tapdıq. İndi isə bizdən dövrü soruşur. Dövrü soruşursa, periodumuz da verib, t-mizi də verib. Baxın, t var 0,1. Zamanımız var 8 vur 10 üstü 3 saniyə. Bizdən eni soruşur. Doğrudur. Enimizin düsturu var. Periodla əlaqəli. Period necə idi? Periodun öz düsturu t bərabər idi n. Eyni şəkildə n də bərabərdir. T bölünsün period. Gətirib yerinə yazırıq. N bərabərdir 8 vurulsun 10 üstü 3 bölünsün. Periodumuz da 0,1. 0,1. O da bərabərdir 100. 10 üstü mənfi 2 elirdi. Mənfilər yuxarı qalxacaq. Olacaq 8 vurulsun 10 üstü 5 dövr. Cavabımız olur C variantı. Buraları təmizləyək və 36-ya baxaq. Biraz ağ səhifə görək. Aha. 36. Təyyarənin 360 km/saat sürəti ilə bu qədər kilometr məsafəyə hərəkəti zamanı onun hava vinti bu qədər dövr edir. Vintin fırlanma periyodunu hesablayın. Eyni şəkildədir. Burada da t-ni tapacağıq. Biz burada indi t-ni tapacağıq. T nəyə bərabərdir? L bölünsün V-yə. T bərabərdir. L-imiz neçədir? 12 vurulsun. 1 kilometrimiz 1000'dir. 10 üstü 3 yazıram. 10 üstü 6. V-miz neçə? Bayaqlar biz 360'ı çevirdik. Elədik 100. Yazıram 100. 2 dənəsi getdi, qaldı 12 vurulsun 10 üstü 4 saniyə. Biz balaca t-ni tapdıq. Dövrümüz var ki, n bərabərdir 2 vurulsun 10 üstü 5 dövr. Aha, bu da var. Bizdə nəyi soruşur? Periyodu. Periyodun da bir dənə düsturu var ki, t bölünsün n. T'miz 12 vurulsun 10 üstü 4. N'imiz 2 vurulsun 10 üstü 5 bərabərdir 2 bölünsün 10 bərabərdir 0,2. Cavab olacaq C variantı. Burada biz üzr istəyirəm bir dəqiqə. 12-ni 100% indi kommentlərdə yazan abituriyentlərim var.
Ki müəllim 12-ni 2-yə böləndə 2 eləmir. Düz deyirsiniz. 12-ni 2-yə böləndə 6 eləyir. O da bərabərdir 0,6 saniyə. Cavab olur B variantı. 37. O mərkəzindən, yəni mərkəzdən keçən ox ətrafında fırlanan diskin A nöqtəsinin 1, 2, 3 nöqtələrinə nisbətən və A1, A2, A3-lərin münasibətlərin doğruluğunu soruşur. Baxın, bu nöqtə ilə bu nöqtə A-dan eyni məsafədədir. Bəli. Demək ki, ən birinci VA1 bərabərdir VA2-yə. Bunu tapdıq. Deməli, bu deyil, bu deyil, bu deyil. Ya Y-dir, ya B-dir. Aha. İndi biz düsturumuzu bilirik ki, V bərabərdir 2 pi R bölünsün T. Periyodun hansı hissəsidir? Bu periyodun hansı hissəsidir? Periyodla da asıllığını götürə bilərik. Radiusla da götürə bilərik. Ən rahatı bizə radiusla götürməkdir. Məsələn, V R-dən necə asılıdır? Düz mütənasib asılıdır. Və yaxud da V T-dən necə asılıdır? Tərs mütənasib asılıdır. Burası 2R-dir. Burası isə o R-i hesablasaq, oranın R-i isə R, əgər kateti tapmaq istəsək, S-ni necə tapacaq? Kök altda 2R eləyəcək. Demək ki, daha azdır. 2R deyil, daha azdır. Biz S-ni, hipotenuzu tapanda necə olurdu? R-in kvadratı üstə gəlsin R-in kvadratı, o da elirdi kök altda 2R. Doğrudur. Bunun üçün də bilirik ki, əgər 1 ilə 2-də kök altda 2R-dirsə, düz mütənasibliyə görə 2R olduğu halda, baxın burada 2R-dir, 2R olduğu halda 3-ün sürəti o birilərindən daha böyük olacaq. Aydın oldu, cavab olur Y variantı. 38. Sürtünməsiz deyirlənən R radiusu diskin sürtünməsiz deyirlənmə deyirsə, A nöqtəsinin yerə nəzərən sürəti nəyə bərabərdir? Mütləq şəkildə mərkəz bu toxunan nöqtəyi nəzərdə alınır. Yəni mərkəzi biz buradan götürəcəyik. Sürtünməsiz deyirlənmə sözünə görə. Mərkəz. Aha. Deməli, bizə deyir ki, A nöqtəsinin yerə nəzərən. A nöqtəsinə qədər neçə dənə məsafəsi nə qədər olur? R, yəni 2R'dir. Əgər R məsafədə V-dirsə, bizə deyir ki, R məsafə, R radiusda sürəti V-dir. Biz indi 2R üçün A-nı tapsaq, neçə olacaq? X bərabərdir. Elə ixtisar gələcək, qalacaq 2V. Bunu nəyə əsasən tapdıq? Biz bu asan üsuludur. Düz mütənasiblikdən çıxardırıq. O da hansı düsturla çıxardırıq? Bilirik ki, V bərabərdir omega R. V R-lə necə asılıdır? Düz mütənasib asılıdır. 39. Gəldik açıq suallara. Çevrə üzrə bərabər sürətlə hərəkət edən cismin cızdığı çevrənin radiusu və dövrətmə periyodu məlumdursa, R və periyod məlumdursa, hansı fiziki kəmiyyətlərin qiymətini hesablamaq olar? Əlbəttə ki, bucaq sürətini biz hesablaya bilirik, çünki omega bərabərdir 2pi böl T. Periyod verilibsə onu tapa bilirik. Xətti sürəti tapa bilirik. Bəli, V bərabərdir 2pi R bölünsün T. Və mərkəzə qaçma qüvvəsini tapa bilmirik, çünki təcili bilmirik. 40. Yəni cavab olur 1, 3. 40. Radius verilib bizə. Diskin T-si, dövrü verilib və bizdən V-ni soruşur. V-nin düsturu nəyə bərabərdir? Bunu buradan silim. V bərabərdir 2pi Rn bölünsün T. O da bərabərdir 2 vurulsun 3 vurulsun. R-imiz neçədir? 1 santimetrimiz 100 idisə 20 bölünsün 100. Bunu mütləq yadda saxlayın həmişə. 0,2. 10,2 bu formada yazacağım ki, rahat ixtisar apara bilim. N-imiz 1 dövrdür. 1 dövrdür. T'miz burada balaca T'dir. T'miz 0,4. 4 yuxarıda qalxdı 10.
Demək, onlar ixtisara getdi, 4'lər də getdi, cavab qaldı 3. 3 metr böl saniyə. Növbəti 41. Kənar nöqtələrinin sürəti verilib, dəqiqə verilib, dövr verilib və bizdən radiusu soruşur. Hamısı eyni düsturla gedəcək. V bərabərdir 2 pi r n bölünsün balaca t. Bizdən isə nəyi soruşur? Radiusu soruşur. Radius bərabərdir v vurulsun t bölünsün 2 pi n. Gətirib yazırıq yerinə. V'miz neçədir? 10'da 48. T'miz neçədir? 1 dəqiqə, o da 60 saniyədir. Sonra aşağı düşürük. 2 vurulsun 3 vurulsun. Dövrlərin sayı da 240'dır. Deməli, buradan 60 ilə 240 getdi, qaldı burada 4. 4 ilə 48 getdi, qaldı 12. 12 ilə 6 getdi, qaldı yuxarıda 2. 10 ilə da 5 getdi, qaldı, daha doğrusu 2 getdi, qaldı 0,10'da 2. Bizdə isə cavabı, burada yazmışam deyə görsənmir, metrlə verməyimizi soruşur. Biz amma nə ilə tapdıq? Deməli, tapdıq 0,2 metr. Bizdən isə baxırıq cavabı metrlə soruşur. Bəli, biz metrlə tapmışıq, cavab eləyib 0,2, amma 2023 qəbulunda bizdən santimetrlə soruşur. Ona görə də 0,10 belə yazaq. 0,2 metr 20 santimetr olacaq. 2023-ün qəbulunda bu səhv düzəldilib və cavab 20'dir. Növbəti, radiusu 40 santimetr olan diskin fırlanma oxundan ən kənar nöqtəsinin sürəti 60 metr böl saniyədir. Disk 10 saniyədə neçə dövr edər? Eyni düstur V bərabərdir 2 pi r n bölünsün t. Bizdən isə dövrün sayını soruşur. N bərabərdir V vur t 2 pi r. İndi yazırıq. N bərabərdir. V'miz neçədir? 60 vurulsun. T'miz neçədir? 10. 2 vur 3 vur. R'miz 40 bölünsün 100. Bilirik ki, mütləq şəkildə metrə çevirməliyik. Deməli, bunun 6 ilə 60 getdi, yuxarıda qaldı 10. 10 ilə də bu getdi, 0,1 getdi, qaldı yuxarıda 1000 bölünsün 4. 4 ilə də bu getdi, 250. Deməli, neçə dənə dövr eləmiş oldu? 250 dövr eləmiş oldu. Gəlin buradan yazaq. 1,0,2 metr yazacağım. 20 santimetr yazacağım. Burada cavab 250'dir. Düşdük 43'ə. Disk 0,4 saniyədə 2 dövr edir. Ən kənar nöqtəsinin sürəti bu qədərdirsə, radiusunu hesablayın. Düsturumuzu bilirik. Oradan biz indi çıxartmalıyıq radiusu. R bərabərdir. Təkrardan yazmıram ona görə. V vur t bölü 2 pi n. V'miz 12 vurulsun. T'miz 10'da 4. 2 vurulsun 3. N'imiz də 2. Vururuq 2'yə. Deməli 12 bunlar hamısı eləyir. 12 cavabımız eləyir 0,4 metr. Yazıram bura 0,4. 44. Maddi nöqtənin radiusu bu qədərdir. Bizdən asıllıq getdiyi yolun zamanın asıllığı verilib və dövrətmə tezliyini soruşur. Burada S bərabərdir VT, yəni törəməsini tapsaq bilirik ki, V'miz bərabərdir 12'yə. 12 metr böl saniyə. Aha, tezliyi bizdən soruşursa, tezliyin düsturu nəyə bərabərdir? N bərabərdir V bölünsün 2 pi r. Gətirib yerinə yazırıq. V'miz 12, 2 vurulsun 3, R'miz də 10 bölünsün 100. Mütləq metrə çevirməyi unutmuruq. Birinci altından xətt çəkək ki, yaddan çıxmasın. 6 ilə bu getdi 2. Deməli 2 ilə də 10 getdi 5. Qaldı cavab 20 saniyə üstü -1. Cavab eləyir 20. 45. Maddi nöqtənin radiusu 20 cm olan çevrə üzrə hərəkət zamanı getdiyi yolun zamandan asılılığı bu cürdür.
Dövr etmə periodunu tapın. Bu da eyni şəkildə sadəcə bizdən nəyi soruşur? Periodu soruşur. 1,5 metr böl saniyədir. Bu mütləq saniyə çevrilməlidir. İndi isə periodu tapırıq. Period nəyə bərabərdir? V, deməli, V bərabər idi 2 pi bölünsün. Burada V-ni yazacaq. Çünki periodla sürətin yerini dəyişdik. 2 vurulsun 3 vurulsun. Radiusumuz 10'da 2. V'miz neçədir? 10'da 15. 10. Onlar getdi. Yuxarıda nə qaldı? 12. Elə bununla da bunu ixtisara aparsam burada qaldı 5. 4'ü də 5'ə böləndə eləyəcək 0,8 saniyə. Cavab edir 0,8. Daha rahat olsun deyə əksərən kəsir şəklində yazmanızı sizə tövsiyə edirəm. Çünki tam şəklində yazanda, yəni 0,5, 0,2, 10'da 12 yazanda orada kəsirdə ixtisar aparan zaman səhvliklər yarana bilir. Əgər bu şəkildə yazsanız ki, 10 yuxarı qalxdı, 10 aşağı düşdü, rahat olacaq sizə hesablamaq. 46 verilmiş radiuslu çevrə üzrə bərabər sürətli hərəkət edən cismin dövr etmə periodunu 4 dəfə artırdıqda onun xətti sürəti bu qədər azalır. Cismin xətti sürətinin başlanğıc qiymətini metr böl saniyə ilə hesablayın. Gəlin yazaq. Nə deyir? Periodu 4 dəfə artıb. Yəni T1 idi, sonra oldu T2, 4T1. Aha. Sonra deyir V'si V1 idi. Oldu ikinci V'si. Oldu 30 dəfə azaldı. Yəni V1-dən 30 dəfə azaldı. 30 metr böl saniyə azaldı. Dəfə yox. 30 metr böl saniyə azaldı. İndi biz V ilə T-nin asılılığını necə bilirik? V nəyə bərabər idi? 2 pi r bölünsün T. Yəni tərs mütənasibasıdır. V T-dən tərs mütənasibasıdır. Onda biz V1 bölünsün V2 bərabərdir. T2 bölünsün T1 yaza bilirik. Yaza bilirik. Gətirib yerinə qoyuruq. V1'imiz buranı silim ki rahat yazın. V1'imiz V1'dir. V2'miz V1 çıx 30'dur. T2'miz 4T1'dir. T1'imiz T1'dir. Bunlar getdi. Deməli nə qaldı? İxtisar vuranda V1 bərabərdir 3 V 4 V1 çıxılsın 120. 3 V1'imiz bərabərdir 120'yə. V1 də bərabərdir 40 metr böl saniyə. Cavab olacaq 40. 48. Yox. Biz 47'də idik. İndi 47'yə keçirik daha doğrusu. Yerlərini sürüşdürmüşəm deyə aşağı elə bildim. Cavab burada olur. 46'da olur 40. İndi biz keçirik 47'yə. Eyni şəkildə bizə periodu verib. Buranı təmizləyim ki qarışmasın. Aha. Deməli, periodu 3 dəfə artırdıqda T1 idi, T2 oldu, 3T1. V1 idi, 10 metr böl saniyə azaldı, V1 çıxılsın 10 oldu. Cismin xətti sürətinin başlanğıc qiymətini tapın, yəni V1'i soruşur. Biz də eyni şəkildə yazırıq, V1 bölünsün V2 bərabərdir. Çünki V T-dən tərs mütənasibasıdır. T2 bölünsün T1'dir. Doğrudur. İndi V1 bölünsün V2'nin yerinə V1 çıx 10 bərabərdir. T2 3T1, T1'in yerinə T1 yazırıq. Düzdür? T1'lər getdi, qaldı. V1 bərabərdir 3V1 çıxılsın 30. V1'in birini bu tərəfə atıram, 30'u isə sola atıram. Olur 30 bərabərdir 2V1. V1 bərabərdir 15 metr böl saniyə. Cavab olacaq. Buradan yazım 15. 48 və sonuncu. 48 və sonuncu. Deyir, radius 6 metr olan çevrə üzrə bərabər sürətli hərəkət edən cisim A nöqtəsindən B nöqtəsinə 2 saniyə müddətində çatarsa, onun xətti sürətini metr böl saniyə ilə hesablayın. Biz burada əgər bizə dərəcə verilibsə, mütləq bucaq sürətinin dönmə bucağından istifadə edəcəyik. Fi
60 dərəcə vurulsun. Biz onun pi ilə əlaqəsini tapmaq üçün pi bölünsün 180 yazmalıyıq. Pi ilə olan əlaqəsini tapaq bilə. Bərabərdir. 180 ilə 60 gedəcək, qalacaq pi bölünsün 3. Deməli, bu hissə pi bölünsün 3-dür. El də fi vurulsun r-ə bərabərdir bilirik. Onda fi neçədir? Pi bölünsün 3-dür. Eri də bizə verib 6 metr. Gətirib qoyuruq yerinə 6 metr. İxtisarı gedir, qalır burada 2 pi. Biz eli tapdıq. Bizdən xətti sürət soruşur. Xətti sürətin də düsturu nəyə bərabərdir? El bölünsün t-yə. Elimiz var 2 pi. T-miz var 2 saniyə 2. Pi-nin qiymətini də bizə verib. 2 vurulsun 3 bölünsün 2. İxtisarı gələcək. Qalacaq 3 metr böl saniyə. Cavab eləyəcək 3. Bugünlük bu qədər. Biz xətti sürət mövzusunda bitirdik. Növbəti video dərsimizdə çevrə üzrə bərabər sürətli hərəkətdə gedilən yol, yer dəyişmənin və sürətin yer dəyişməsi modulları haqqında danışacağıq. Sağ olun, hələlik.